Ali Həsən qızı Təmrazova. Onu 3 ildir ki, mən döyməyən qapı qalmayıb bu respublikada. Demək olar ki, bütün respublika məni tanıyır, çünki mən dəfələrlə sosial şəbəkələrdə müraciət eləmişəm cənab prezidentə. Və indi məlum olur ki, bu cinayətin başında sırf prezidentin köməkçisi Fuad Ələsgərov durub. Çünki hələ 2010-cu ildə cinayət baş verdiyi zaman mənə dedilər ki, bu cinayət 5 nazirin göstərişiyle Fuad Ələsgərov ört bastır edin. Amma mən inanmadım. Çünki 10 il ərzində mən Fuad Ələsgərovun qabılına gedmişəm. 10 il ərzində 25 mindən artıq məktub göndərmişəm prezidentə, bütün dövlət qurumlarına. Fuad Ələsgərova birinə də cavab almamışam bugünə kimi. Hətta Fuad Ələsgərovun işçiləri Nazim Rəcabov, Ceyhun Kazımov, Əli, Murad hər dəfə məni qabıl etdiyi zaman deyirlər ki, Ali xanım, biz Fuad müəllimə məruzə eləyirdik. Deyirəm ki, bəs Fuad müəllim niyə bir dəfə də olsun vətəndaşı qabıl eləmir və yaxud onun ərizələrinə cavab vermir. Qayıdıb mənə dedilər ki, Fuad müəllim deyir, öz keyfindən qalıb sizi sizi qabıl edəcək. Mətər qaldım. Siz demə Fövqəladə Hallar Nazirliyindən baş verən bu biabırçılıq prezident aparatında da verilmiş, baş verilmiş. Yəni ondan sonra mən müraciət elədim baş prokurorluğa. Məsələ ondadır ki, bu mənim əvvəla görün bu prokurorluq nə gündədir ki, indiyə qədər bu prokurorluq hələ müəyyən edə bilməyib. Dəli ilə sağlam vətəndaşı müəyyən edə bilmir. Cinayətkarlarla zərər çəkmişi də müəyyən etmək istəmirlər. Mətəl qalıram. Bu adam respublikada yenə də deyirəm, Zakir Qaralov məni 6 dəfə qabıl edib. 9 dəfə Rüstəm Usubov qabıl edib. Vilayət Eyvazov, Ramil Usubov, baş nazir, Milli Məclisin sədri. Yəni demək istəyirəm ki, elə bir dövlət qurumunun rəhbəri qalmayıb ki, məni qabıl etməsin. Və heç kəs bu cinayəti törədənlərə qarşı heç bir tədbir görülmür. Niyə? Çünki Fuad Ələsgərov bu cinayətin arxasında durub və cinayətləri göstəriş verib ki, bu heç bir cinayət məsuliyyəti, heç kəsin cinayət məsuliyyətinə cəlb eləməyib, hətta cinayət açmayın. 19 sentyabr 2010-cu ildə üzr istəyirəm, mənim o şərəfsiz oğlum polis və həkimlərlə əlbir olub, məni məhkəmənin qərarı olmadan küçədən oğratdırıb, aparıb, salıb Meştadakı bir sərdə psixiatri xəstəxanasına. Məsələ ondadır ki, indiyə qədər prokurorlar bu müəyyən edə bilmirlər. Deyirlər ki, oğlumuzun arasında nə oğul? Oğul məni oğratdırıb, özü oğramayıb. Mənzillərimi, şəxsi əşyalarımı ələ keçirmək məqsədilir. İndi onu da deyəcəm. Çünki bu indiyə qədər bu adam məndən əl çəkmir. Bunun cinayətini ört bastır etdikcə bu daha da azğınlaşır. İndi məni 36 dəfə məhkəməyə verir. Dəlini 36 dəfə məhkəməyə verirlər. Bu prokuror demir ki, abala, bu anon dəlidirsə bunu 36 dəfə məhkəməyə verərlər. Özün məsələ ondadır ki, bu cinayət 19 sentyabr 2010-cu ildə baş verir. Mən dəlixanadan gələndən sonra 21-dən müraciət edirəm sentyabrın 2010-cu ildə. İndiyə qədər hələ müəyyən edə bilmirlər ki, bu cinayət 19 sentyabr 2010-cu ildə baş veribsə, niyə 1 il 4 aydan sonra cinayət açıblar? Özü nə ilə? 177.3.2. 1 il 4 ay keçəndən sonra. Yəni, evdə oğurluqla bağlı. Axı, belə çıxır ki, mən evdə ola-ola bu oğurluq baş verib və 3 ildən sonra, 20 fevral 2013-cü ildə 146.2 və 313 maddəsi ilə 3 ildən sonra, yəni məni qanunsuz psixiatri xəstəxanasına yerləşdirməyimlə bağlı. Sual verirəm, cinayət 19 sentyabr 2010-cu ildə baş verib. Niyə 1 il 4 aydan sonra oğurluqla bağlı, 3 ildən sonra məni qanunsuz psixiatri xəstəxanasına yerləşdirməyimlə bağlı cinayət işi açıblar? Niyə? Siz demə Fuad Ələsgərov ilk gündən göstəriş verib ki, heç bir cinayət işi açmayın. Mən 3 il ərzində vəkilimlə dair döyməyən qapı qalmadı. Nəhayət əvvəl 177 ilə sonra da 146 ilə cinayət işi açdılar. Məsələ ondadır ki,
10 il ərzində 9 dəfə prokurorun qərarı ləğv olunub. Bu günə kimi nə üzləşmələr, nə ifadələr, nə imza nümunələri getirilmir. Heç nə, nə şahidlər dindirilməyib, heç nə eləmiblər. Ona görə də 10 il ərzində 9 dəfə prokurorun qərarı ləğv olunub. Hələ azmış belə məni ikinci dəfə, 20 fevral 2014-cü ildə ikinci dəfə məni oğurlayıb aparıblar. Bu səfər Sabah İran prokuroru Şirxan Gözəlovla Natiq Əsədovun göstərişi ilə. Bu cinayət bu günə kimi araşdırmır. Mən başa düşmürəm, bu quldurlar kimin kimə xidmət edirlər? Cənab Prezident deyir ki, buna baxın, müraciət edir Cənab Prezident dövlət məmurlarına. Biz dövlət məmurları dövlətə, xalqa şərəf və ləyaqətlə xidmət etməlidirlər. Bunlar quldurlar, bu başda Fuad Ələsgərov quldur saxtakardır, bu kriminal bandit dövlətə çevirib bu prokuraturanı, bu dövləti. Prezident deyir ki, heç kəs toxunulmaz deyil. 13 ildir ki, bu cinayətkarlar cinayət məsuliyyətindən kənarda saxlanırlar. Sonuncu dəfə qəbul olduğunuz ən yüksək vəzifələr şəxs kim olur və sizə nə deyir? Məsələ ondadır ki, 3 iyun 2022-ci ildə Baş prokurorun birinci mavini Elçin Məmmədov məni qəbul elədi. Mən dedim, indi o Zakir Qaralov məni 6 dəfə, 9 dəfə Rüstəm Mustafa qəbul ediblər. İndi bunlar bu quldurlar, saxtakarlar gediblər. İndi təzə adamlar gəlib də bu prezident təzə vətəndaşlar, yəni məmurları qoyub başa, yəni ki prokuraturun başına. Demək, oca bunlar tamamilə bambaşqa işləyəcəklər. Siz deməyə, ya burçuluq aldı. Elçin Məmməd də qayıdıb mənə deyir ki, hər bir ailə üzvü öz ailə üzvünü məhkəmənin qərarı olmadan dəlixanaya yerləşdirə bilər. Şok, bir abırçılıqdır. Sonra deyir ki, prokurorun ki qərarı 9 dəfə ləğv olunub, deyir, cinayətkarları cinayət məsuliyyətinə cəlb etmək müddəti keçir. Dedim, onda siz cinayət işini açın, yazın ki, cinayətkarları cinayət məsuliyyətinə cəlb etmək müddəti keçib, qərar qəbul edin, verin o qərarı mənə də. Eləmirlər. Onu da eləmirlər. Biabırçılıq aldı. Yəni, mən ucu da bilmirəm kimə müraciət edeyim. Prezident deyir ki, mənə siqnal verin, 13 il siqnal olar. Ay, prezident, sənin köməkçin adam oğruğu ilə ağır cinayətləri örtbastır edirik, 13 ildir. Sonra, 28 noyabrda məni cənab Kəmran Əliyev qəbul elədi. Birinci sözüm ona oldu ki, bu cinayətin başında Fuad Ələsgərov durub. Kəmran Əliyev nə hə demədi, nə də yox demədi. Buyurun. Baş prokurorunda böyük prokuror vardı, Emin Mirzəyev. Qabıl otağında vətəndaşın yanında deyir ki, Ali xanım, ta ki Oqtay Şirəliyev, Kemalettin Eddarov, Mahir Muradov, Faiq Tağzadə, Fikret Məmmədov deməsələr, sənin oğlunu cinayət məsuliyyətinə cəlb etməyəcəklər. Dövlət məmurları məni ya Oqtay Şirəliyevin qabılını göndərirlər, ya Kemalettin Eddarovun qabılına, ya Mahir Muradovun qabılına, ya Fikret Məmmədovun qabılına, ya Faiq Tağzadə. Hamısının qabılında olmuşam, inanırsınız, hamısının. Heç kəs heç nə eləyə bilmir. Nə var? Oqtay Şirəliyevin həkimləri rüşvət alıblar. Bir baxın, bu hələ belə mən hələ belə demirəm. Qulaq asın. Buyurun. Psixiatri xəstəxanasının baş həkimi əvəzi deyir ki, sizi oğlunuzun ərizəsi əsasında dərxanaya yerləşdiriblər. Buyurun. Səhiyyə Nazirliyindən gələn məktub, baxın, idarə rəisi deyir ki, sizi oğlunuzun ərizəsi əsasında dərxanaya yerləşdiriblər. Buna baxın, Poladov deyir ki, sizi oğlunuzun ərizəsi əsasında psixiatri xəstəxanasının baş həkimi şöbə müdiri deyir ki, oğlunuzun ərizəsi əsasında yerləşdiriblər. Harda görünüb? İndi baxın, görün, notarial qaydada təsdiq edən sənəd var. Həsən Sultanzadə mənim dostlarıma deyir ki, mən həkimlərə külli miqdarda pul xərcləmişəm. 3 ay anamı dəlixanada saxlayacaqlar və mən qayyumluğu öz üzərimə getirəndən sonra 4 otaq olacaq mənim, 1 otaq olacaq onun. Sənəd var, notarial qaydada təsdiq edən sənəd var. Buna da fikir verən yoxdur. Bəli, bəli.
3 yaşından atasız büyütmüşüm, ali təhsil vermişim ona, işle təmin eləmişim. Mehriban xanım beni çok yaxşı tanıyır. Ama bu klasın aktlar, qonşular 2022-ci ilə qədər 2010-cu ildən yazırlar ki, Həsən Sultanzadə burada yaşamayıb 2010-cu ildən. Buyurun, JET təsdiq edir, qonşular təsdiq edirlər. Buyurun. Buyurun. Yani ki bu adam burada yaşamayıp evlenip 2007 yılda kaçıp gelip. Şimdi mesele ondadır ki görün bu adam ne kadar bu Fuad Ələsgərovu yanını müdafiye edenleri ne kadar inanır ki bunlara şeydir inanır ki bu adam şimdi benim mahkemeye verir təzədən. Atamdan kalan mənzillerimi ələ keçirmek məqsədilir. Buna bu şəraiti kim yaradı? Kim onun üçündür. Hə? Kim yaradı? Fuad Ələsgərov. Kim yaradacaq? Kim yaradacaq? Fuad Ələsgərov. Görün, 13 ildir, 13 ildir ki bu Fuad Ələsgərov hüquq mühafizə və prokuror orqanlarına nəzarət edirlər. Bu necə nəzarət edir ki, Sabah İran prokurorunun qərarı 5 dəfə, Bakı Şəhər prokurorunun qərarı isə 4 dəfə, şəxsən Rüstəm Usulov tərəfindən 3 dəfə ləğv olunub. Bu necə nəzarət edir? Hə? Aliye Hanım, çoxları deyirlər ki, bu ailə mühafizəsidir. Ama sizin de məlumdur. Bu hansı vəzifədə işləyir, onunla bağlı. Məsələ ondadır ki, məmur olanda ne olar? Məsələ ondadır ki, demək, mən 2010-cu ildə mən şikayet eləyəndə getdim Aydın Aliyevin qabuluna. Bilirsiniz mənə nə dedi? Gümrük komitəsini sədri dedi. Aliye Hanım, ona Allaha tapşırın. Mən gəldim Ramil Usubovun qabuluna, dedi ki, başa düşmədim Ali xanım. Hələ belə dedi, dedi hə. Niye Çünki onun işçisi idi də, orada işləyirdi. Gömrük komitəsində inspektor idi. Mən də getdim ki, bu Aydın Əliyev, əgər bu 3 yaşından anası onu tərbiyə edib, onu böyüdüb, ona ali təhsil verib, bu anasına qarşı belədirsə, başqa insanlara qarşı bu necə şeydir, başqa insanlarla necə əlaqə saxlaya bilər? O başqa insanların taleyini buna necə şey eləmək olar? Nəsə bir mənə aid olan mülkiyyətlərin vərəsəliyini olur, sənə verəcəm. Belə bir söhbətlərimiz olur mu? Onunla bağlı bir qarşı durmanız olur mu? Məsələ ondadır ki, 27 il bu an bizimlə yaşayıb heç bir problemimiz olmayıb. Çox tərbiyəli, çox qabiliyyətli, qanacaqlı. Bəli, üzr istəyirəm, nə siqaret çəkmirdi, nə içki içmirdi bu adam. Çox tərbiyəli 27 il. Əgər mən dəli idimsə, bu evlənəndən sonra nə üçün mən dəli oldum? Hə? Bundan qabaq məni malicə eləyirdi. Özü əgər mən dəli idimsə, bu birdən-birə yazırlar ki, müayinə üçün dəlixanaya aparıb. Müayinə üçün psixiatr var, nevropatolog var, poliklinika var, dispanser var, banyitsa var. Birdən-birə Miştağıya niyə? Çünki orada onun dostu işləyirdi. Rauf Ələsgərov. Ora, dəlixana var da 2 nömrəli şəhərin mərkəzində. Ora niyə aparmayıb? Bu suala elə heç kəs vermir ona. Bu prokurorluq deyil, çirkdir, çirk. Bunlar da klovundular, üzr istəyirəm. Elə kişilər görmüşəm, bu kişilər dayanıblar qarşımda, yalan məlumatlar veriblər, mənə şəhər böhtən atıblar. Üzr istəyirəm, hamımızdan min dəfə üzr istəyirəm. Adlarını kişi qoyub, uşaqlara layiq olmayan kişiləri görmüşəm. Mənə şəhər böhtən atıblar. Sənə təqdim edirəm onlara, üzümə yalan danışır. İndi hal-hazırda oğlunuz hansı vəzifədədir? Demək, görün, Respublikanın baş prokuroru Zakir Qaralıb keçmiş. Demək, martın 2016-cı ildə onun qabulunda olarkən, ona 6-cı dəfə qabul edir. Ona sənədlər təqdim eləyətdiyim zaman sənədlərin qarşısında aciz qaldı. Heç nə deyə bilmədi. Niyə? Çünki Həsən Sultanzadə bir baxın, bu adam məni 3-cü dəfə dəlixanaya yerləşdirmək üçün Kamaləddin Heydarovun müraciət edir. Mən də mətər qalmışım ki, bu Kamaləddin Heydarov bəyə adı nədir? Adam oğruğu ilə məşğul olur. Hə? Bir dənə suala cavab verən yoxdur ki, bu Kamaləddin Heydarovun niyə müraciət edir? Bir an baxın.
Zakir Qaralov. Zakir Qaralov. Baxın, bu sənədi ona təqdim eləyəndə, ona baxın. Fövqəladə Hallar Nazirliyinə görür. Sizin ananızı psixiatriya xəstəxanasına yerləşdirmək üçün bizim səlahiyyətimizdə deyil. Bunu Fövqəladə Hallar bu sənədlə mən Fuad şeydir Zakir Qaralovun qəbuluna gedəndə ona bu sənədləri təqdim eləyəndə aktı saxtadır. Dayı qaldı neynəsin? Nazim Abbasova sual verdi ki, sən bu 16-nı görməmişsən, ya akt saxtadır, imzalar da saxtadır. Buna baxın, buna baxın, 19-u yazılıb, 19-u ortada 16-ya baxın. Bu akt ayın 16-sı sentyabrda yazılıb. Özü də 4 saylı təcili tibb yardım stansiyasının briqadiri Aynur Aşurova tərəfindən. Bunu müstəntiq dedi Elşən Məmmədov, Bakı şəhər prokuroru. Demək, bunu hazırlaşırdılar. Ayın 16-sında yazılıb bu akt. Bunu getirib xəçrinasılıq təsdiq edir ki, burada 16 rəqəmi idi, eləyiblər 19. Demək, bu iki sənədi mən Fuad, şeydir, Fuad deyirəm, Zakir Qaralovu göstərəndə Zakir Qaralov göstəriş verdi Nazim Abbasova ki, mənim adımdan, yalnız Zakir şeydir, Qaralovun adından məktub göndərdilər Aydın Əliyeva. Yəni, onun tutduğu vəzifəsində, Həsən Sultanzadənin tutduğu vəzifəsində qalıb-qalmamasının məsələsini qaldırır. Hətta burada da qeyd edir ki, bu cinayət işi sırf prokurorluğa aiddir və bu cinayət işlərini birləşdirmişsinlər. İndi onu da deyəcək. Bu Zakir Qaralovun bu məktubundan sonra onun vəzifəsini böyüdü belədər İstintaq İdarəsinin rəis mavini. Gömrük idarəsində. İndi mən şikayət etdikcə onun vəzifəsini böyüdüb bu yaxınlarda Kənan Məmmədov şeydir adı nədir? Çox uzun idarənin adı çox uzundur. Şeydir sosial şəbəkədə şeydir televizorda dedilər ki bu adama cinayət məsuliyyətini cəlb ediblər. Necədir sizin üçün? Nə oldu? Nə oldu? Həmişəki kimi pulunu aldılar, bıraxdılar, gedib oturub yenə də rəisdir. Həsən Sultanzadə onun mavinidir. Generalın mavinidir. Buyurun. Şimdi Ramil Usubov da, Vilayət Eyvazov da, Vilayət Eyvazov hətta mənim və vəkilimin yanında Rüstəm Usubov zəng elədi ki, bunlar paqon daşıyıcıdırlar. Yəni polisdir, prokurordur, Fövqəladə Hallar Nazirinin əməkdaşıdır Murad Yusufoğlu Sultanzadə, Həsən Çingizoğlu Sultanzadə Dövlət Gömrük Komitəsinin əməkdaşıdır. Bunlar paqon daşıyıcıdırlar. Azərbaycan Respublikasının Cinayət Prosessual Məcəlləsi var. 215-ci maddə, bir də 49-cu maddə. Daxili İşlər Naziri bunların cinayətinə baxa bilməz. Görün, nə edirlər? Prezidentə müraciət edirəm. Prezidenti də ələ salıblar, bunlar. Cinayət işini birləşdirirlər. 1-7-8 ay keçəndən sonra ayrılırlar. 177-ni göndərirlər Daxili İşlər Nazirliyinə. 146-nı göndərirlər prokurorluğa. Heç nə eləmirlər. Mən də gedirəm qapılara düşürəm ki, bu cinayət işini nə üçün birləşdirmirsiniz? Axı, Daxili İşlər Naziri bunların işinə baxa bilməz. Neçə dəfə birləşdiriblər, dayandırıblar, təzəliyiblər, ayrıblar. Belə bir yabırçılıq olar. Cənab Prezident, 13 ildir ki, mən sizə müraciət edirəm. Uca xəcalat çəkirəm, dilim mazol bağlayıb. Xahiş edirəm sizdən bir daha. Mehriban xanım, məsələ ondadır ki, bu adamları siz tanımırsınız. Amma bunlar sizə hətta şər böhtən atırlar ki, güya ki, mən şikayət edirəm. Güya ki, siz bunları yüksək, Həsən Sultanzadəyə yüksək vəzifə verdirirsiniz. Mən sizdən bir daha xahiş edirəm. Bu cinayət işini xüsusi nəzarətinizə getirin. 13 ildir, 78 yaşım var. Axır vaxtlar ümumiyyətlə mənim səhhətimdə problemlər var. Bu adam mənim pullarımı, qızılarımı hamısını oğurayıb, mən dərman pulu tapa bilmirəm, əməliyyat pulu lazımdır mənə. Vermişəm məhkəməyə, onu da vermir, qaytarmır mənim nə pullarımı, nə qızılarımı, nə də əməliyyat pulumu mənə kömək etmək istəmir. Bir də sizdən xahiş edirəm. Fuad Ələsgərim öz vəzifə səlahiyyətini aşaraq, sui-istifadə edərək 13 ildir ki, bu cinayətin başında durub və hüquq mühafizə və prokuror orqanlarına göstəriş verib ki, bu cinayətkarları cinayət məsuliyyətinə cəlb etməsinlər. Bir daha sizdən xahiş edirəm, mənim məsələmi öz xüsusi nəzarətinizə getirəsiniz.